Adamlar Neşriyatı, Birinci Sınıf Mentik, Beyin Gimnastikası Kitabı, Sayfa 60, Sual 3. Bu sualımız şifreli əməllər mövzusuna aiddir. Bizə bir ədəd toplama əməli verilmişdir, amma bu toplama əməlində hər iki toplanan məhçuldur. Açıqlama hissəsində isə aşağıda göstərilmişdir ki, verilən toplananlardan biri, yəni ilk şəkil 9-a bərabərdir. Deməli, buraya 9 yazırıq və digər şəkli tapırıq. Bu şəkil digər məhçul toplananı bildirir. Məhçul toplananın tapılma qaydasına əsasən cəmdən məlum toplananı çıxmaq lazımdır. 16 çıx 9 bərabərdir 7-yə. Deməli, bu şəkil 7 ədədini ifadə edir, 9 üstə gəl 7 bərabərdir 16-ya. Aşağıda da eyni şəkil olduğuna görə, deməli, sual 7-yə bərabərdir, doğru cavab A bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.